Koronavirusun geniş yayılmasının qarşısının alınması üçün Respublikanın 5 şəhər və 12 rayonunda sərtləşdirilmiş karantin rejiminin qaydalarının təmin olunması məqsədilə Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları və polis əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar. Bunu Oxuazı açıqlamasında Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Kiv və İctimaiyyətlə əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev deyib. O bildirib ki, əsas diqqət mövcud vəziyyətdə koronavirusa yoluxmanın qarşısını almağa yönəlib. Bu məqsədlə sözgedən ərazilərdə karantin postları qurulub. Həmin karantin postlarında müvafiq icazə almadan hərəkət etməyə cəhd edən şəxs və ya şəxslərin qarşısı alınaraq onlar barəsində qanunda müvafiq tədbirlər görülür. Bütün bunların əsas məqsədi hər bir hərəkət iştirakçısının Nazirlər Kabinetinin qərarına uyğun olaraq izolyasiya qaydalarına ciddi əməl etməsini təmin etməkdir. Elşad Hacıyev xüsusilə fəaliyyətinə icazə verilən sahələrdə çalışan şəxslərin regionlara getməsi ilə bağlı məsələyə toxunub. Nazirlər Kabinetinin qərarına uyğun olaraq fəaliyyətinə icazə verilən sahələrdə çalışan şəxslərin Bakı, Abşeron və Sumqayıt şəhərlərində yaşayıb işləməsinə baxmayaraq kütləvi şəkildə bölgələrə getməsi müşahidə olunur. Həmin şəxslərin onlara verilən icazələrdən sui-istifadə etməsinin qarşısını almaq üçün karantin postlarında nəzarət profilaktik tədbirlər gücləndirilib. Bugün ölkədə hər bir şəxsin üzərində düşən əsas vəzifələrdən biri koronavirusun geniş yayılmasının qarşısını almaq məqsədi ilə qaydalara riayət etmək və məsuliyyətli olmaqdır.